Motor. Atalardan, babalardan bu zaman öttükçə öyrənib dərk elədik, doğru sözün söz yeri var. Analardan, nənələrdən eşidib gördükçə başa düşdük, o bir ismət həyalın özləri var. Bu zaman başqa zamandır, elə işlər var ki bilmədən neysə deyərsən, səni birdən batırar. Bizim eldə babaq altında qədəşlər var ki mehribanlıq atanın tövsiyəsindəndir, yaşca böyə əl uzatmazlar. Ananın tərbiyəsindəndir, yolda qız gəlinə söz atmazlar. Kişinin fəlsəfəsi olsa, kişini böhtana salmazlar. Qadının hövsələsi olsa, adamı böhtana salmazlar. Ehtiyacı olana əl tutub baş çəkməyimlə imkanı, şöhrətli şanı geri düşməz adamın. Gülər üzlə yalaşıb bir kəsədi dökməklə qırılan könlünü asa zər düşməz adamın. Hətta dil bilməz adamla çalışıb dil tapasan, bu nəzakət belə rəftar hamının xoşuna gələr. Sən çalış dərdi olan insana həmdəm olasan, qonşuya gülmə deyiblər adamın başına gələr. Hər kimin etibarı yoxdur, kəsi yaxına buraxmazlar. Baxma qapısı hasarı yoxdur, qonşunun həyətinə baxmazlar. Qonşunun xeyrində şərində bircə addım geri qoymazlar. Saymasam kimsəni dar gündə, səni xoş günündə saymazlar. Adamı yaxına buraxmazlar. Sevgidən qurulan ailə dövlət sayılır, qorumaq üçün onu uğrunda gərək can verəsən. Vətənin dur keşiyində sənə qeyrət sayılır, yağı düşmən hücum etsə canı qurban verəsən. Əvvəlindən təməli möhkəm olan ailənin oğlu namuslu şərəfli, qızı ismətli olar. Ailəsi ilə dəyəri bir tuta hər kəs vətəni qazanar, ad el içində arada sevgi falan yoxsa elçilər razılıq etməzlər. 40 gün ötsə cinəsi çıxsa çox güman ki yola getməzlər. Nəyimiz varsa bizim bəsdir, özgənin haqqına girməzlər. Bizim üçün nə müqəddəsdir, özgənin haqqına girməzlər.